Günəş dövr edir. Uzun müddət Avropalı filosof və alimlər inanırdılar ki, yer kürəsi kainatın mərkəzində durur və günəş daxil olmaqla bütün cisimlər onun ətrafında dövr edir. Kainatın geosentrik sistemi adlandırılan bu teorem Ptolemeyin vaxtından, yəni eramızdan əvvəl 2-ci əsrdən eramızın 17-ci əsrinə qədər qərbdə öz üstünlüyünü qoruyub saxlamışdır. Və 1512-ci ildə Nikolay Kopernik kainatın heliosentrik sistemi teoremini irəli sürdü. O bildirirdi ki, günəş mərkəzdə hərəkətsiz dayanır və digər planetlər onun ətrafında dövr edir. 1609-cu ildə isə alman alimi Johann Kepler özünün Astronomia Nova kitabını nəşr etdirdi. Burada o bildirdi ki, planetlər yalnız bir orbit üzərində günəş ətrafında dövr etmirlər. Onlar həmçinin nizamsız sürətlərlə öz oxları ətrafında da fırlanırlar. Bu məlumat sayəsində Avropalı alimlər günəş sisteminin bir çox mexanizmlərini, həmçinin gecə ilə gündüzün növbələşməsini açıqlaya bildilər. Və bu kəşflərdən sonra düşünülürdü ki, günəş sabitdir və yer kürəsi kimi öz oxu ətrafında fırlanmır. Ancaq 17-ci əsrdən sonra formalaşan bu fikirlər, min il öncə bütün planetləri, bütün kainatı yaradan Allah Teala tərəfindən Qurandakı bu sətirlərdə bildirilmişdi. Gecəni və gündüzü də, günəşi və ayı da yaradan odur. Onların hər biri öz orbitində hərəkət edirlər. Ənbiya surəsi 33-cü ayə. Bu ayədə günəş və ay barəsində yəsbəhun sözü istifadə edilmişdir. Yəsbəhun sözü səbəhə sözündən törəmişdir. Hərəkət mənasını verən bu söz kimin harada etməsindən asılı olaraq istənilən hərəkətli varlıqda işlədilə bilər. Yəni, əgər bu sözü yerdə bir adam ilə işlətsəniz, bu o adamın yuvarlandığı mənasına gəlməz. O yeriyir və yaxud qaçır mənasına gələr. Əgər bu sözü dənizdə bir adam ilə işlətsəniz, suda axmaq mənasında yox, üzmək şəklində başa düşülər. Beləcə, əgər siz yəsbəh sözünü günəş kimi bir səma cismi ilə işlətsəniz, bu sadəcə göydə uçmaq şəklində anlaşılmaz və daha çox dövr etmək şəklində başa düşülər. Günəşin öz oxu ətrafında dövr etməsi onun görüntülərini ala bilən cihazlarla sübut edilmişdir. Yəni, bu cihazlar vasitəsilə günəşin hərəkətini görmək mümkündür. Qeyd olunur ki, günəşin üzərində ləkələr vardır və bunlar 25 gündən bir dövriyyəsini tamamlayır. Yəni, günəş öz oxu ətrafında təqribən 25 günə dövr edir. Faktiki olaraq günəş fəzada saniyədə təqribən 220 km sürətlə səyahət edir və süd yolu qalaktikasında tam dövrünü isə təqribən 200-225 milyon ilə tamamlayır. Nə günəş aya çatar, nə də gecə gündüzü ötə bilər. Onların hər biri öz orbiti ilə üzüb gedir. Yasin surəsi 40-cı ayə. Yuxarıdakı sətirlər modern astronomiyada kəşf olunmuş günəşin və ayın öz fərdi orbit xəttinin olması və hərəkət etməsindən danışır. Həmçinin günəşin hərəkət etdiyi və günəş sistemini daşıdığı sabit yer də modern astronomiya tərəfindən müəyyənləşdirilmişdir. Bu yerə solar apex adı verilmişdir. Günəş sistemi Herkules bürcünün alfa qatı adlanan bir nöqtəsinə doğru hərəkət edir və oradan kənara çıxmır. Ay isə özünün oxu ətrafında dövr etdiyi müddətdə elə yer kürəsini də dövr edir və bu müddət təxminən 29,5 günə tamamlanır. Qur'anın belə elmi dəqiqliyini gördükdən sonra insanın əlindən heyrətlənməkdən başqa heç nə gəlmir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.